Salam hörmətli izləyicilər. Sizlərə yeni satışa çıxmış 2 otağa düzəlmə mənzili təqdim edirəm. Mənzil Xırdalanda yerləşir. Mənzilin mətbəxidir. Koridorda yığılıb. Burada mənzilin sanitar qovşağı yerləşir. Mənzil Xırdalanda yerləşir. Bakı-Sumqayıt yolunun kənarında yerləşir. Mənzilin qonaq otağıdır. Mənzil 13 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Ümumi sahəsi 54 kvadrat metrdir. Bir otaqdan 2 otağa düzəldilib. Binada qaz, su, işıq daimidir. Mənzilin sənədi şirkətə MTK-ya məxsus müqavilə sənədidir. Burada mənzilin yataq otağı yerləşir. Gördüyünüz bütün əşyalar mənzildə qalacaq. Mənzil haqqında ətraflı məlumat əldə etmək istəsəz, aşağıdakı qeyd olunan nömrədə əlaqə saxlaya bilərsiniz. YouTube kanalımıza abunə olmağı unutmayın. Bugünlük bu qədər. Sağ olun.